11-ci məsələ ilə davam eləyək. Homozygote tez yetişən arpa bitkisinin gec yetişən arpa bitkisi ilə çarpazlaşmasının alınma birinci nəslin genotipi aşağıdakı saylardan hansında düzgün verilmişdir? Vacib e, olmalı məqamlardan biri budur ki, tez yetişənlik gec yetişmənlik üzərində dominantdır. Yazaq bunu tez yetişənliyi T yazaq. Belə çub böyük işarəsinin bu böyük tərəfini T-yə tərəf yazaq, yəni bu dominantdır da onda g h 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 Homozygot tez yetişən deyilsə mən avtomatik olaraq böyük A böyüyənə götürəcəm. Böyük A böyük A-nı cis yetişən arpa bitkisini çarpozlaşdıranda. Cis yetişən arpa bitkisini biz yediyə kiçiyə-kiçiyə götürürük çünki resessivdir. Çarpozlaşdırıram kiçiyə kiçiyə ilə. Baxaq bu bizə hansı tipdə qametlər verir. Bu bir sort qamet verir böyüyə. Bu da bir sort qamet verir kiçiyə. Bunların birləşməsindən alınır böyüyə kiçiyə. Deməli A ona birinci nəslin. Yəni bax bu mə birinci nəslimdir. Bu fərdin genotipi böyük A kiçik A-dır. Bizə nə deyə həmin birinci nəslə olan fərdin genotipini soruşur. Böyüyə kiçiyə cavab E var. Ya.